Deməli ağızlarımız hazırdır. İndi çayımızı süzəyik, şeyi və dadına baxacaq. Üstad seçək. Hamıya salamlar. Deməli bu günləri alaca hazırlayırıq. Baxın sona qədər izləyin. Görün necə super reçetlə bunu hazırlayacağıq. Deməli əvvəla nə edirik? Qatığı üstünə tökürük sodanı ki, soda ölçsün. Sönsün. Yəni ölçsün nə deyirlər, sönsün nə deyirlər. Deməli 3 dənə, 2 dənə yumurtanı vururuq. Ha, deməli pesoqu da tökürük, 3 qaşıq pesoq tökürük bunun üstünə. Və vanil, bir paska vanil. Bunun hamısı tökdük. Bunu qarışdırırıq yavaş, yavaş. Bunu yaxşıca qarışdırırıq. Yaxşıca qarışdırmaq lazımdır. Deməli indi bunun üstünə yarı armudlu stakanda yağ, bitki yağı tökürük və bir az duz. Tezdən bunları hamısını qarışdırırıq, tam həll olsun, qarışsın bir-birinə. Deməli, indi unu əlavə edirik. Unu da əlavə edirik, bu qatı olana qədər. İndi biraz tökəyik. İndi bunu qarışdıraq, görək. Bəs eləyir, yoxsa ki, yox. Deməli bu xəmiri bu hala kimi qarışdırırıq. Bu hala gəlsin. Baxın. Oo, beləsinə olsun. Bu dərəcədə xəmir olsun. İndi bunu belə eləyəndə bu qədər qarışdırandan sonra indi qoyuruq bunu bir 2 dəqiqə da özünə gəlsin. İndi yağımızı tökəyik. Deməli xəmirimiz dincəldi, indi götürürük, başlayırıq yavaş-yavaş bunu.
Bu az olur. Şimdi bunları yığırız. Hamısını pişiririz, sonra degustasiya edeceğiz. Ben bunu indi koymuşum, çevirmişim. Bu da pişsin. Bunu da yığanda nimçenin üstüne safitka danzıktan koyun sərin ki, bunları üstüne koyanda yağını yıksın özüne safitka. Deməli, ağaclarımız hazırdır, indi çayımızı süzəyik, içəyik və dadına baxaq, çünki sas edəyik. Ağaclarımız hazırdır, indi bunu baxırıq. Baxın, belə çıxır bizə, baxın içələ. Bunu indi malina mürəbbəsi ilə yeyirik, dadına baxırıq. Siz de bu resepti deneyin ve komentarlarda şükürlerinizi bildirin. Sağ olun.